Kürdəmirdə yol qəzasında ölən və yaralanan şəxslərin kimliyi bəlli olub. Kürdəmir rayonunda ağır yol qəzasında ölən və yaralanan şəxslərin kimliyi məlum olub. Qala News xəbər verir ki, qəzada Mingəçevir şəhər sakinləri sürücü 2000-ci il təvəllüdlü Cabar Layxan Cəboğlu və onun sərnişini 1990-cı il təvəllüdlü İslamova Könül Faid qızı xəsarət alıb. Dünyasını dəyişən şəxs isə Mingəçevir şəhər sakini 89-cu il təvəllüdlü Şıxıyev Rəşad Əlvan oğludur. Xəsarət alanların vəziyyəti ağır olduğundan onların müalicəsini davam etdirməsi üçün Bakı şəhərində yerləşən xəstəxanalardan birinə göndərilib. Faktla bağlı araşdırma aparılır. 99 Kardeş, bu nömrəni bax yoldan tapdıq, tulladıq bura. Bunun öz nömrəsidir. Sənin kim bilir? Gedən. Gəlin gedən. Şaxlar doldu, o birisi. Hadi tulladıq. Gəlin gedən. Ona da sigit mənə. Qəzalar tərəsiri, ay Allah.